Prezident İlham Əliyev Xorvatiya Respublikasının sabiq prezidenti Kolinda Grabar-Kitaroviçi qəbul edib. Söhbət zamanı COVID-19-dan sonraki dünya adı altında keçiriləcək 8-ci Qlobal Bakı Forumunun əhəmiyyətinə toxunulub. Bu tədbirin beynəlxalq əməkdaşlığa töhfə verəcəyi vurgulanıb. Görüşdə Prezident İlham Əliyevin Xorvatiyaya səfəri və həmin səfər zamanı Kolinda Grabar-Kitaroviçlə görüşü məmnunluqla xatırlanıb. Bu səfərin əlaqələrimizin genişləndirilməsində rolu qeyd edilib.